Bugün Prezident İlham Əliyev və Əbülfəz Qarayevin vəzifədən azad olunması haqqında sərəncam imzaladı. Sərəncama əsasən Əbülfəz Mürsəloğlu Qarayev Azərbaycan Respublikasının Mədəniyyət Naziri vəzifəsindən azad edildi. Qeyd edək ki, Əbülfəz Qarayev 1994-2001-ci illərdə Gənclər və İdman Naziri, 2001-2006-cı illərdə Gənclər, İdman və Turizm Naziri, 2006-2018-ci illərdə Mədəniyyət və Turizm Naziri vəzifələrində çalışıb. 2018-ci ildə Azərbaycan Respublikasının Mədəniyyət Naziri təyin edilib.